Təqribən bilirəm niyə görə bu qərəz davam edir. Bilirsiniz, Azərbaycanı idarə edənlər Rəsulzadənin biraz əvvəl haqqında ətraflı İbrahim bəyin bəhs elədiyi Nəsib bəy Yusif bəylinin, digər cümhuriyyət qurucularının nümunələrinin Azərbaycan xalqına təqdim olunmasından sıxılırlar. Niyə sıxılırlar? Çünki onların xalqa təqdim olunması dövlət xadimi, siyasətçi standartının xalqa təqdim olunması deməkdir. Azərbaycan xalqı dərhal müqayisəyə başlayacaq. Müqayisə eləyib görəcək ki, bir tərəfdə dövlətə, millətə səmimi, təmənnasız xidmət var. Bir tərəfdə dövlətin malını talan eləmək istəyi var. Azərbaycan xalqı müqayisə eləyib görəcək ki, bir tərəfdə 100 il bundan qabaq hakimiyyət bölgüsü var, demokratiya var, bütün milli azlıqların, siyasi azlıqların haqlarının tanınması var, mətbuat azadlığı var. O bir tərəfdə bütün hakimiyyətin bir əldə cəmlənməsi var. 100 ildən sonra bunu həyata keçirirlər. Azərbaycan xalqı bu fərqi görəcək. Bir tərəfdə marifə, təhsilə... İstefa! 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 İstefa!